hadisələri şifalandırmalıyız. Bununla məsələsini ürək yandırmalıyız. Hamınıza bir-bir təşəkkür edirik. Bizlə bərabər səhər gəlib axşama qədər burada durursunuz. Çox sağ olun, çox təşəkkür edirik. Suallarınızı verin. Həlimə ev mək, həkimlərin, sənə çağındır ki, kim bilsə də həkimlər olur. Və həkimlər ondan sonra hansı yəni, çıxışlar oldu, nələr danışdılar? Bir də elə o sualını da mənim üçün bunu soruşaq gəlir. Həkimlərin ifadələri qani edirmi sizi? Yəni siz necə hesab edirsiniz ki, onlar reallığa uyğun ifadələr verirlər, yoxsa təhrif olunur? Biz elə onu demək istəyirik ki, təbii ki, bunlar həkimlər, professional insanlardır, içərilərində professorlar var. Hətta belə deyək ki, Tibb Universitetində dərs deyən adamlar da var idi içərilərində. İfadələrinin çoxu da, hətta mən içəridə uzaqda olan şəxslər də gördüm ki, mən birbaşa da münasibət də bildirdim ki, mənim siz, professor, siz mühazirə mi deyirsiniz? Yoxsa bu belə olmalıydı mı, yoxsa siz bunu etdiniz mi? Bilməm, tuta bildiyiniz söhbəti yoxsa yox. O olmalı olan şeyləri burada sadalayırdı ifadələrində, amma onun edilib-edilməməsində bizdə şübhələr var ki, bunlar onları ediblər, etməyiblər. Bu şübhələr təbii ki, hələ də qalmaqdadır. Çünki onların ifadələrlə ekspertin rəyin arasında da ziddiyyət var. Belə görsənir ki, bunlar deyirlər ki, 86 dəqiqə, yəni 2 saatə yaxın gecikmənin onun ölümündə birbaşa heç bir təsiri yoxdur, amma ekspert rəyi birbaşa təsir kimi görübdür. Yəni, belə ziddiyyətlər olduğuna görə biz də istəyirik ki, bu ədalət yerini tapması üçün bu suallar, belə deyək ki, qaranlıq qalır da, bunun cavabları çıxsın. Bu da nədən asılıdır? Biz vəsadət verəcəyik ki, bu ekspert rəyini verən həkimlər də, onlar da həkimdir, gəlsinlər və ekspert rəylərini əsaslandırsınlar. Bir də həkim səhvinin olub-olmaması, yalnız və yalnız müstəqil ürəkdə ekspertizm rəyini edə bilər. Çünki biz sualla veririk, bəzi boşluqları ortalığa qoyuruq, amma insanlar, belə deyək də, tibbi mürəkkəb terminologiya ilə sənin hər sualına bir saat bir leksiya oxuyur tibb təbabətindən və əlbəttə ki, bir vəkil, ya hakim, ya prokuror onu inkar eləməyə, belə deyək də, səlahiyyətli, yəni onun ixtisası çatmır, bilgisi çatmır. Sadəcə biz müəyyən şübhələrdən yapışıb hansısa bir informasiyanı toplamağa çalışırıq. Amma yalnız və yalnız 100% olaq biz bilə bilərik ki, həkim səhvi var, yoxdur, müstəqil ekspertiza lazım. Müstəqil ekspertiza da təsəvvür edin, müalicə aparılı belə həmin balinizada, ekspert də həmin balinizanın, belə deyək də, tərəfinin təşkilatı üzvündən aparılır. Buna görə bir hesab edirik ki, hətta biz dedik ki, biz ya xarici ekspertizədə ola bilər, biz ona maddi belə deyək dəstəyi də göstərərik. Ya da ən azı bizim təklif elədiyimiz ekspert iştirak eləsin. Çünki o ekspert rəyi, müstəqil ekspertizə rəyi olmasa, yəni buradakı həmən yenə eyni ekspertlərin 10 dəfə də rəy versinlər, bu yəni eyni nəticəyə gələcəklər. Bir də xüsusi olaraq, biz yəni bu dəqiqə həkimlərin məsuliyyəti baxımı araşdırılmır da, direktorun verilmiş iqtidamlar üzrə araşdırma gedir. Biz sadəcə bu işlərlə direktorun məsuliyyəti arasındakı münasibəti deyək, burada aparılır. Yəni, həkimlərlə bağlı bizim təbii ki, burada açıqlaya bilməyəcəyimiz özümüzün deyək, qərarlaşdırılmış yol var, onu izləyəcəyik təbii ki. Bu üzləşdirmə, daha doğrusu ifadələr alındıqdan sonra nələr eləyəcəyimizi indi biz komanda şəklində müzakirə edib addımlarımızı atacaq. Həkimlərlə bağlı ayrı deyək ki, bu işdə isə sırf tam verilibdir direktorun məsuliyyəti ilə bağlı və iş aparılır direktorun məsuliyyəti ilə bağlı. Biz yəni, işi onun üzərində aparırıq. Yəni, həkim məsuliyyəti ilə bağlı bu işdə araşdırma getmir. Yəni, bunu biləsiniz, belə deyək ki, bu işin nəticəsi həkim məsuliyyətini müəyyənləşdirmir. Bir sual verir. Məhkəmə tibb ekspertizasının nəticəsinə görə Elina Hacıyevanın ölümünə göstərilir. Yəni, orada birbaşa... Ölümü tənəffüs yollarının dədələnməsi, ağciyərinin dədələnməsi və konkret də deyilir ki, 85 dəqiqə gec gətirilməsi birbaşa olaraq ölümə səbəb olur. Vaxtında, belə deyək, müdaxilə olsaydı, sağlama ehtimalı da ola bilər. Burada xüsusi hal, yəni, oradakılar sadə həkimlərdir, işə aparanlar. Bu işi araşdıran ekspertlər isə burada ən sayılıb seçilmiş şəxslərdir. Yəni, onların işlərinə baxır və deyir ki, bu iş düzgün aparılıb, aparılmayıbdır. Burada da onların mövqeyi odur ki, bu 85 dəqiqə gecikmə bunun ölümünə birbaşa təsir edir. Buradakı həkimlər isə bunu inkar elədilər ki, xeyr, biz onlar tez gətirilsəydi belə, yəni bu eyni hal yaranacaqdır. Bir şey deyim, onu istəyərdim, işıqlandırasınız ki, bu əsr yenə deyib, bir təqsin şəxsin münasibəti də fərqlənər. Təhsil Nazirliyinin işçisi gəlib deyir ki,
Deməli, iki dəfə direktorla danışıb. Özünə sual verirəm, deyirəm, sizə necə dəfə zəng edib, Elina özünü atandan sonra deyir, iki dəfə. Və arada da xeyli vaxtlar keçib. Öz direktoru. Özünə deyirəm ki, sizcə birinci kimə zəng edilməli idi? Belə deyək, icra hakimiyyətinin müavininə, təhsil nazirinin müavininə. Yoxsa bu adam birinci tibbi təcili yardıma zəng edilməli idi? Deyir, əlbəttə tibbi təcili yardıma. Yəni, bu adam deyir ki, mən özümü itirmişəm, amma zəng eləyə bilir Xalidə Bayramovaya, zəng eləyir Təhsil Nazirinin şöbə müdürünə iki dəfə. Özü şöbə müdürünə deyirəm ki, şöbə müdürü ikinci dəfə deyəndə soruşub ki, təcili tibbi yardım çağır. Sual verirəm ki, niyə görə siz ikinci dəfə dediniz, niyə görə birinci dəfə demədiniz ki, ay planım, çağırın təcili tibbi yardım çağırılır mı? Deyirdi ki, hər şey yaxşıdır, yıxılır, heç bir zədəsi fayda yoxdur. Yəni, o da elə ifadə verdi ki, yəni onun, belə deyək də, təsvirindən, yəni, böyük bir şey olmuyor. Xüsusi olaraq orada bir dənə də bir nüans. Bu uşaq özünə birinci intihara cəhdi deyil. Bundan əvvəl iki dəfə intihara cəhdi edibdir. Biz o təhsil nazirinin o daxili belə deyə, nəzarət şöbəsi idi və onları soruşduq ki, bu barədə sizə məlumat verilməli idi, yoxsa yox. Onlar dedi ki, dərhal verilməli idi. Bu barədə bizə rəsmi yazılı ərizə ilə müraciət olunmalı idi. Çox burada belə deyək, ən kulçalı, açar nöqtə budur. Bunu istəyirəm bütün cəmiyyət də bilsin. Burada həmin uşaq bu intihara meyilli olduğu vaxt, biz direktor belə deyirdi ki, biz prosedur eləyirdik, biz müraciət eləyəcəkdik, yəni gələn il keçirilsin filan. Amma biz orada təhsil ekspertiz, daha adam həm də nəzarət şöbəsinin müdürüdür. Ondan soruşduq ki, bu prosedurlar belə deyək ki, təcili bir halda, yəni ortaya bir təcili bir hal çıxdı ki, intihara meyilli bir şəxs var. Bunun meyil etməsinin səbəbi də məktəbin dəyişməsidir. Yəni istəyi budur ki, məktəb dəyişsin. İntihara cəhd edib ki, mən məktəbi dəyişməyəcəm. Öz səsini belə çatdırıbdı. Bu halda siz nə edirsiniz? Dediniz ki, bizə dərhal müraciət olunsaydı ki, yazılı ki, belə bir hal var. Biz bunu istisna hal kimi dərhal dəyişərdik və həmin o biri gedəcəyi məktəbin direktoruna da xüsusi tapşırıq verərdik ki, bu xüsusi psixoloqun nəzarətində olsun. Hətta müvafiq olaraq da Səhiyyə Nazirinin müraciət olunardı ki, bu şəxsə psixiatr təyin olunsun ki, müvafiq psixiatr nəzarəti. Yəni, uşağın ölümünə birbaşa səbəb olubdur. Çünki direktor deyir direktor... ki, mən nə edə bilərəm? Mən işdən onu çıxarda bilmərəm, 203-ə də imtihan verib, qəbul olmayıb, 203-ün direktoru da bunu götürməyib. Təhsil Nazirinin nümayəndəsi dedi ki, adi hallarda doğrudan da belədir. Bir məktəbdən bir məktəbə çıxmaq hər uşağın belə deyil. Mən keyfim istədim, çıxdım, olur, imtihan verməlidir falan. Amma deyir, bir uşaq ki, təzyiqi qalır xüsusi halda, bir belə deyək də, artıq özünü intihar həddinə çatdırır, o məktəbdə onun belə deyək də, özünə şərait yaradır, deyir, bir mənalı qayan uşağın məktəbdən çıxarılmalıdır. Ən azı bunu tədbir. Bu birbaşa, yəni, bütün yəni, cəmiyyətdə mələk obrazı yaratmağa ehtiyac yoxdur da. Bu iş tək bu direktorun təqsirli olub-olmamasından deyil. Bir də bütün cəmiyyətdəki olan direktorlara bir mesajdır ki, sən bu halla qarşılaşanda nələr eləməlisən? Sən götürüb öz kreslonu düşünməməlisən və yaxud da nələrsə fikirləşməməlisən. Sən dərhal edə biləcəyin, yəni sənin vəzifə borcun olaraq müvafiq quruma, yuxarı quruma bu barədə yazılı müraciətini ünvanlamalısan. Bu uşaq iki dəfə imtihara cəhd edibdir, bu mesajı verib ölməmişdən qalaq. Maraqlı tərəfi, işin belə deyir ki, ölümləsi nöqtəsi də budur. Əgər bunun qarşısı alına bilərdi, yəni buna müraciətlər olunsaydı, bu uşaq bu gün həyatdaydı. Bir də cəmiyyətdə insanların zombiləşməsi adamı dəyişdirir. Deməli, katibə ən birinci görənlərdəndir, sual veririk ki, bəs niyə tibbi yardım çağırmamısan? Elə sən çağırılab, o bizi çağırılab. Deyir ki, rəhbərlik bu barədə tapışmaq verilməli. Onu balaca bir uşaq yıxılır. Yəni, normal adamı, normal psixologiyası, qadın xeylağı, 100% yəqin bir anadır da. Əzəvlər tördür. Yəni, özü hətta yemin düzdür. Hətta mən sual verdim ki, dedim ki, çıxarılsa da o sualı indi təkrar edirəm ki, orada işləyən, katibə işləyən xanım dedi, mənim iki uşağım orada oxuyur. Sənin uşağın özünü atsaydı, direktoru gözləyərdinmi ki, burada ki? Biz başdan da bu prosesə dedik ki, bu hər hansı bir vəzifəli şəxsin, hər hansı bir imkanlı şəxsin uşağı olsaydı, bu dərhal belə olmayacaqdı. Bu sadəcə, belə deyək ki, zəif bir uşağın, orada bütün ifadələrdə bu uşağın zəif olduğunu görsətdi. Digər uşaqların da buna baskısı, məktəb direktorunun da münasibəti bu mühit yaradır. Təcili tibbi yardımı çağırmağa deyirdi, rəhbərlik bu barədə göstəriş vermir. Yəni, bu hansı belə deyək də, normal bir münasibətdə, bu zombiləşi belə bir cəmaat. Yəni, əslində, burada... mən hətta deyirəm ki, əgər o uşağı direktor öz adamına aparmasa, ortalıqda qoysa desək öz başına qalsın, daha yaxşı eləmiş olardı ki, bir kiminsə yazığı gəlib götürərdi. Bunun səni xüsusi olaraq götürüb aparır, qapını bağlayır, cəmaatı ora qoymur, göstəriş verir, çağırma, özü başlayır inzibati orqanlara zəng eləməyə. Yəni bu axıra qədər inanır ki, bəlkə bu uşaq biraz düzələ, özü dura çıxır. Belə də məsələ
təhlükə bunun üzərindən götürülür. Bu adamlar 2 saat ərzində ancaq bu barədə fikirləşir. Bu dəhşətli bir şeydir. Yəni, həkim məsuliyyəti barəsində, yəni bunu bir dənə deyir ki, həkim məsuliyyəti barəsində bu ayrı bir işdir. Burada sırf direktorun məsuliyyətindən bağlı işə baxılır.